Mən burdan sənin evdə başqa söhbətimiz yoxdur. Ancaq biz öz sənətimizdən Ha, söhbət eləyə özünüzden. bilərik. İnanın, inan ki, o qədər yoruluram, o qədər əziyyət çəkirəm. O qədər çətindir bu, şəxsən mənim üçün o qədər çətindir o konsertlər vermək. O qədər Görürsünüz neçə yerdə? maliyyə bir tərəfdən. Mən bu illəri fevralda Sumqayıtda konsert verdi kimyasılarda. Bilirəm. Martda da elə bir Gəncədə. Gəncədə konsert verdi de. Gəncədəki de çok güzel olub, Sumqayıtdakı da. Həddindən artıq. Hələ təsəvvür edirəm ki, reklamsız o qədər cəmaatın gəlməyi, inanın ki, mən bilmirəm ki, bu cəmaata necə sağ ol deyim. Necə mən sizə sağ ol deyim ki, xalqa, cəmaata necə sağ ol deyim ki, mənim ürəyimdən tikan çıxsın, inarsan. Hələ orada da deyirəm, konsertdə deyirəm ki, valla məni tək qoymursunuz, mənim başımı uca eləyirsiniz, bax, bu cəmaat, xalq, məni ən zirvələrə qoymuşsunuz. Düzdür. Bax, bu gəlişlərinizlə əziyyət çəkmişsiniz. Əziyyət çəkib 5 manat, 3 manat pul qazanırlar. Hamısı elə belə gəlmirlər ki, hamısı axırı bu pulu verəsən ki, gərək gəlib bu bileti alıb gəlib oturasan da orada. Onun gərək nə boyda məhəbbət olsun ki, onu eləsinlər də. Mən ona görə 100 dəfə, milyon dəfə dönə-dönə deyirəm ki, və demək istəyirəm, və hər zaman da deyirəm ki, Allah sizi mənə çox görməsin, xalqı, cəmaatı mənə Amin. çox görməsin. Amin. Allah sizi mənim başımın üstündən əskik eləməsin. Amin. Sizin mənə qarşı olan məhəbbətinizdir, hörmətinizdir ki, bu neçə illərdir ardı-ardına konsertlər veririk. Yəni ki, sözsüz ki, qabaqcadan mən o əziyyətlər çəkirəm, yəni o maliyyələr var, o qaçqovlar var ki, bunları eləyirəm. Yəni, yenə də nə qədər eləsəm də təbii ki, mənim üçün kim gəlib eləyəcək. Amma yenə də həmin o Bazı əziyyət çəkdiyilə bizi saxlayan kimdir? Xalq, cəmaat. Xalq, millətdir. Əgərləri bir insan ailəsinin, evladının qədrini bilmirsə, çöldə gedib o 1000 manatlıq gürü kiməsə bağlatdırırsa, yəni verirsə, ya ümumiyyətlə lap milyonu olsun, milyonu olsun. Mən buradan ümumiyyətlə hər kəsə bəlkə də gül satanlar məndən inciyər, amma Niyə yeyilsin ki? O gülü evdə getsin. mən ümumiyyətlə gülü belə mənə gül versinlər, mən ondan eşq alım, zövq alım, bu xarakterim yoxdur mənim. Bu mən. Mən ancaq o həyətdə bitərsə qızıl gül falan filan, həyətdə güllər bitərsə mən ondan zövq alaram. Hərdən də o qırağın bıçağını işləyəndə, eləyəndə, nə bilim bu diyanda falan bəs. Mən belə zövq alıram amma mənə 1 milyonluq qızıl gül gətirib versələr mən ondan zövq alan deyirəm. Yəni ki, bu mənim xarakterimdir öyüdə. Bu günləri elə bir ki, hamı özün nazlı qəmzəli göstərmək istəyir də. Ümumiyyətlə güya qadınlar, güya dırnaq arası. Ay Allah, and olsun Allaha ki, əgərləri onun nazdan qəmzədən xəbəri varsa. Rola girib yalandan eləyir. Sən əvvəldən hardaydın? Nazlı qəmzəli bilirsən. O hər şeydən ki, arxayın gəlib, heç nədən xəbəri yoxdur. Qabağında 10 dənə qulluqçu işləyir. Bu xanım böyüyür. Ümumiyyətlə də, bu haqqdır da bu. Kətdə böyümüsən sən. Rayonda böyümüsən, gəlmirsən xanımlıq eləyirsən. Ha, bu belə deyil. Bu belə deyil. Yox, Xanımlıq bir eləyərsən, var ki, evin içində biz xanımlıq gedib eləyərsən. 500 adamın 1000 adamın qarşısında Xanım, oxuyuruq, oynayırıq. xanımlıq eləyərsən. Amma xanımlığı xanım kimi eləyərsən. Sözü danışanda beşə də dalayacaqsan, tökülə tökülə, güya ki, sən nazlı qəmzəlisən. Belə xanımlıq olmur. Belə xanımlıq olmur. Öz mənəviyyatı saxlayırsan, mənliyi saxlayırsan, Cismin qədrini bilirsən, ruhun qədrini bilirsən, sənə verilən namusun, qiriyyətin qədrini bilirsən, oldun xanım. Oy, gələcəm bunu götürəcəm, oy, bunu biraz buraya yana qoy. Pa, pa, ölü belə cəmaat, bilmirsən kimsən. Hə? Hə, Hamı da inandı axı. pa, Hamı da inandı. Heç kim Ama inanmır. inananlar var. Vallahi Heç, inananlar da yox, bu var. inananlar var deyəndə inananlar da elə eləncilər özü kimisidir da, qəfildəndən pulu tapıb bilmir Allah xərcləsin. Bu belədir, bu belə olur. İnandırım da. Amma yenə deyirəm, biz bu günləri nə onun, nə o birisinin heç vaxt deyə bilmərik ki, sən bunu niyə belə eləyirsən? Bu deyəcək ki, mən öz həyatımı yaşayıram. Hərə bir cür həyatın yaşayıb gedəcək, Biri qardaş. var, yoluna maşından gedirdim bir günləri, salamlaşdım, düşdüm mən maşından. Nə maşının vardı bilmirəm, nə Hammer idi bəndə də. Düşdüm bundan, gördüm yeni bir maşına, bahalı bir maşına idi o vaxtı. Audi nə idi bilməmsə, bir 150 bin qiyməti var idi. Dedim, bunu sən ayvalla, sən o günlər deyirdin ki, iş yoxdur, güc yoxdur. Bunu, dedi ki, almışam, bankdan götürmüşəm, pulu almışam da. Deyir, mən deyir, klientə nətər çıxım deyir.
Dedim ki, necə çıxmaq nədir? Dedə toyu. Dedim ki, yaxşı, toya sən 150 min maşın nə alaqası var? Dedi, nə 150 min? Ala bax, 15 min də bu telefon. Mən dedi, gedirəm deyir, toy danışmağa 150 minlik maşınla, 15 minlik telefonla. Mən burdan bir şey deyim. Onda toyun qiymətini alaq. Ay cəmat. O insan toyda rahat olub, rahat xalqa, cəmata öz sənətini göstərir ki, o nə maşını reklam edir, nə evini reklam edir, nə də telefonu reklam edir. Əgərləri bir cəmatdan biri məni ilə toy danışacaqsa, mənim 150 minlik maşınımı görüb mənə pul verəcəksə, o toy mənə lazım deyil. Nətər sən mənim sənətimə, özümə qiymət vermirsən. Yox, var, elə insanlar da var. Deyir ki, baba bu 150 minlik maşınla gəl, mən bunu neçə danışım. Bundan min mada şarkətə bilmərəm. Mən ağlıma gəlməyən, məsələn, gücüm çatan qədər, mənim də ağlıma gəlməyən, Allah rızasın, Allah sevərək qismət elədi, mən o boydan iş görmüşəm. Qiymətinin, onun qiyməti yoxdur da, milyondan da çoxdur da, o kətdə görülən işin, elə deyib. Bilirsən, mən o kətdə o işi gördüyüm vaxtlarda bir də gördüm çeşkeylə gedirdim toya. Nə olar? Yox, camaat mənə desin ki, bu mənə maşınla gəlib. Yox, belə həyat olmaz. Camaat mənə nə deyəcəyin iki tərəfi var. Onu iki tərəfli fikirləşəsən gərək. Camaat mənə nə deyəcək deyənə, mən gedib kimisə ciblərinə girib nə don paltar alıb geyinəmərəm, nə də maşın almaram. Heç camaat ona görə əyirlər mənə baxacaqsa, heç baxmasın. Heç mənə baxmasın. Baxmasın. Amma camaat mənə nə deyəcək? Xalqın ağıllılar var, qabiliyyətli xalqımız var, camaatımız var. Bəli, bu günləri mən gücüm çatan və gücümdən də çox, qarışqa kimi, gücümdən də çox. Birdən sabah səsim imkanım olmaz, mən sabah yaxşılıq eləyə bilmərəm deyə. Mən o boyda işi görmüşdüm. Mən elə belə görməmişdim ki, Allahın qarşısında bir cavab verəcək deyə. Canı vermək olur, Oğlum, pulu vermək olmur. Pulu hər oğul verə bilməz. Mondo, modanı qablarda mondo çəkər. Həyat mebel salonu. Keyif, enerji içkiləri. Və natural halı, 5 mərtəbəli xalça mağazası. Evimin qonaqlarını təqdim etdi.